Göz eyni zamanda görüntünün ağ-qara və rəngli foto şəklini çəkir. Bu fotolar daha sonra beyində sintez olunur və normal şəkillərə çevrilir. Təbiətdəki bütün rənglər insan ruhunu oxşayacaq şəkildə yaradılmışdır. Əslində insanların rəng kimi qəbul etdiyi şey fərqli dalğa uzunluğundakı fotonların beyin tərəfindən qiymətləndirilməsidir. Qırmızı çiçəklə mavi avtomobil arasındakı rəng fərqi sadəcə bu cisimlərdən gözə gələn şüaların dalğa uzunluqlarındakı fərqidir. Görmə yalnız gözlə baş vermir və gözümüzlə baxdığımız xarici dünya ilə deyil, beynimizin bizə göstərdiyi görüntü ilə qarşılaşırıq. Ultrabənövşəyi və infraqırmızı şüalar insan gözü tərəfindən qəbul edilə bilməz. Çünki o yalnız müəyyən dalğa uzunluqları arasında işığı aşkar edə bilər. Bu sistem əslində necə işləyir? Gözün hüceyrələri üzərlərinə düşən işıq hissəciklərini necə görüntüyə çevirir? Sualın cavabı çox mürəkkəb, zəncirvari, kimyəvi reaksiyaların nəticəsindən ibarətdir. Bu reaksiyalardan birincisi fotonlardan təsirlənən 11 cis retina adlı molekuldur. Bu molekul işığı qəbul edən kimi şəklini dəyişir. Bu dəyişiklik isə növbəti addımı işə salır. Rodopsin adlı bir proteinin şəklini dəyişdirir. Rodopsin sakit halda reaksiyaya girə bilmədiyi başqa bir transduksin zülalı ilə birləşə bilir. Yaxşı, bütün bunların görməklə nə əlaqəsi var? Bütün suallara cavab tapmaq üçün bu maraqlı kimyəvi reaksiyalar zəncirinin son mərhələsinə nəzər salaq. Normalda GMP molekulları natrium ionlarını xaricdən hüceyrəyə daşıyır və artıq ionları xaric edir. Bununla da hüceyrə mühitində tarazlıq qoyur. Lakin GMP molekullarının sayı azaldıqda hüceyrədəki natrium ionlarının sayı da azalır. Bu sayıdakı azalma hüceyrədəki elektrik tarazlığının pozulmasına səbəb olur. Bu da hüceyrəyə yapışan sinir hüceyrələrinə təsir edir və elektrik impulsu dediyimiz şey meydana gəlir. Sinirlər onları görmə dediyimiz prosesin baş verdiyi beyinə ötürür. Qısası, tək bir foton gözün hüceyrələrindən birinə dəydi və ardıcıl zəncirvari reaksiyalar nəticəsində hüceyrənin elektrik impulsu yaratmasına səbəb olur. Bu həyəcan fotonun enerjisinə görə dəyişir. Beləliklə, güclü işıq və zəif işıq dediklərimiz meydana gəlir. İnsanın yaddaşı gördüklərini beynin müəyyən bir hissəsində saxlayır. Yadda saxlanılan məlumatlar ayrıca fayllar şəklində yaddaşa atılır və lazım olduğu zaman istifadəyə verilir. Məsələn, kimisə və ya nəyisə ilk dəfə gördükdə həmin görüntü üçün müəyyən bir qovluq çıxır və bir müddət sonra bu görüntünü yenidən gördükdə həmin profilə uyğun fayl avtomatik olaraq açılır və beyin köhnə və yenini müqayisə etmək əməliyyatını həyata keçirir. Bu sistem dünyaya göz açdığı andan öldüyü günə qədər hər insanın beynində mükəmməl işləyir. İnsan gözü ümumiyyətlə hansı rəngləri qəbul edə bilir? Dalğa uzunluğu 450 nanometrdən 700 nanometr arası dalğa uzunluğunda olan fotonları qəbul edir. Yəni o fotonların verdiyi rəngləri qəbul edir. 450 nanometrə daha yaxın olan rənglər, bunlar yaşıl və göy rəngdir və 700-ə yaxınlaşdıqca, yəni dalğa uzunluğu artdıqca artıq qırmızı rəngdir. Buna görə də bəzi insanlarda rəng duyğusunun pozulması var. Məsələn, daltonizmlə olan xəstələr qırmızı işığı qəbul eləmirlər. Bu artıq göz üzümündə olan o pigmentin, hansı ki bu fotonları qəbul edir, onların çatmamazlığı nəticəsində əmələ gəlir. Müxtəlif bu dediyim pigmentlərin çatmamazlığı nəticəsində də insan gözündə müxtəlif rəngləri qəbul etməmə kimi bəzi xəstəliklər meydana çıxa bilər. Göz xəstəliyini ayrıca götürüb müalicə eləmək bəzən yəni effektsiz ola bilər və yaxud da gözün bu xəstəliyinin təkrarlanmasına səbəb ola bilər. Niyə görə? Çünki gözdə olan əksər xəstəliklər təkcə ayrıca xəstəlik kimi mövcud deyil. Yəni bu orqanizmdə olan hər hansı bir xəstəlikdən qaynaqlanır. Məsələn, ən sadə bir variantı deyim, gözün allergik xəstəliyi. Bu xəstəliyi siz təkcə göz xəstəliyi kimi qəbul eləməyin. Bu xəstəlik eyni zamanda orqanizmin xəstəliyidir. Pasientlərin hardasa bir 90%-i mütləq mədə bağırsaqla bağlı bir şikayətlə müraciət edirlər və yaxud da ki, klinikdə olan xəstələr çox olur. Bu niyə görə belədir? Çünki gözün seliyli qışası, burnun seliyli qışası, ümumiyyətlə orqanizmin seliyli qışaları bir-biri ilə sıx kontaktdadır, bir-biri ilə əlaqəlidir və birində baş verən xəstəlik, oranın mikrobiomasının pozulması mütləq şəkildə gözə də təsir eləmiş olur.